أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد Değerli Müslümanlar İnsana zarar veren İnsanın planlarını pozan bəzi xasiyyətlərindən olan kədər və aşırılıq xarakterlərinə toxunacağıq bugünkü dərsimizdə. Necə ki, keçən dərsdə arzu və qorxu xarakterlərimizə toxunduq ki, yəni bu saydıqlarımızın hər biri Bir insan olaraq bizim şuurumuzda yerləşmişdir. Bunu Rəbbimiz bizə vermişdir ki, biz arzu etməliyik, bəzən qorxmalıyıq, bəzən insan kədərlənir. Amma ki, buna bir ölçü vermək lazımdır. Ölçünü saxlamasan, bu sənə zərər verəcək, hər tərəfli. Bir, zamanı itirəcək, bir də bədəni və sağlamlığı və zərər verəcəkdir. Bəli, kədər ərəbcə hüzün deməkdir. Yəni, insanın itirdiyi hər hansı bir şey barəsində qəmlənməsi, qəm-qüssə yeməsi. Bu, ola bilər ki, sevdiyi insan olsun və yaxud da ki, bədəni olsun, var dövləti olsun, dostu olsun, hər hansı bir sevdiyini itirərkən insanda yaranmış kədər. Kədərin bir ölçüsü vardır ki, insan sadəcə olaraq qəmlənir, bu təbiidir. Amma elə ki, bu, aşırı keçdi, yəni artıq insan bir küncə çəkilib sakitçiliyə dərdini kimləsə danışmır və yadına salır yaşadıqlarını və kədərlənir. Belə olan təqdirdə isə artıq bu insan özünə zərər verməyə başlayır. Xarakterində kobudlaşma gedir, artıq həyatda qalanları sanki sevmir, misal üçün bir insan itirib, övlad ola bilər, həyat yoldaşı ola bilər, dostu ola bilər, bax, birini itirib, sanki digərləri ona çox gəlir kimi və yaxud da ki, onları acılayır kimi. Sanki elə bilgilən ki, bu insanlar etmişdi bunu. Nə etsinlər ki, o Allahın əzəli ilə dünyasını dəyişmişdi və yaxud da ki, hər hansı bir formada fərq etməz, öz xətası olub, hər nə olub, dünyasını dəyişmişdir ki, dəyişdirmişdirsə, bu o demək deyildir ki, sən ona görə sevinməlisən. Xeyr, biz onu da demirik. Sadəcə olaraq, razılaşmaq lazımdır. Razılaşmaq lazımdır. Çünki bu sənə zaman itizdirir. Və yaxud da ki, bədənindən, gözəlliyindən bir şeylər gedib, ən çox, ən böyük dövrümüzün problemlərindəndir. İnsanların itirdiyi zamanı haqqında kədərlənməsi. Yəni, bəli, əlbəttə ki, biz hər birimiz harada oluruqsa, itirdiyimiz zamandan danışırıq. Burada sadəcə olaraq məlumatı bu şəkildə vermək lazımdır. Zaman necə keçirdirik boş-boşuna? Yəni, boş keçirtməyək. Bu cür düşünmək olar. Amma insan gəncliyim getdi, mən nə edəcəyəm, xatirələrini qoyur, baxır, ağlayır, keçmişini xatırlayır, kədərlənir, dəhşət onu bürüyür. Özünə baxır, keçmişinə, bu gününə baxır və keçmişinə baxır.
və keçmişini əldə etmək üçün bəzi insanlar varını dövlətini qoyur ki, yəni o gənclik gözəlliyini yenidən əldə etsin deyə. Halbuki, məgər bu aldatmacadan başqa bir şey deyilmi? Kim bunu ala bilib ki? Kim gəncliyini ala bilib ki? Onu almaq olurmu? O mümkündürmü? Sən bir bax, həyat, dünya tarixinə kimsə onu alıbmı? Möcüzələrdən başqa, yəni peyğəmbərlərdən başqa. Çünki Əyyub əleyhissalamda o baş vermişdi. Yəni bu Allahın insanlara göstərdiyi bir möcüzədir. Misal üçün İsa əleyhissalam atasız dünyaya gəlib. Bu o demək deyildir ki, atasız dünyaya gəlmək mümkündür. Bu Allahın möcüzəsidir. Allah göstərir ki, mən bunu etmə gücü məndədir və edəcəyəm və edirəm. Yəni yalnız Allah bunu edir və onu da ki, Allahın öz planı olaraq. Bəs bizim itirdiyimiz bu gəncliyi Allah bizə verəcəkmi? Ondan artığını verəcəyini sənə söz vermişdi. Sən dünyadakı gəncliyin üçün kədərlənərək, ahirətdə alacağın gəncliyi əldən vermə, dəyərli insan. Nəyi itirmisənsə, itirdiyi və görə, yalnız ibrət götür və əlhəmdülillah de. Yəni, keçən artıq geridə qaldı. O daha gəlməyəcək. Amma öndə elə bir şeylər vardır ki, sən əgər gənclik səni bu qədər sıxıntıya salırsa, sən bilginən, cənnətdə insanlar hər həftə gəncləşəcək. Tamamilə dünyanın paradoksudur, ziddi, əksi. Biz dünyada yaşadıqca dərimiz qırışlanır, gözümüz zəifləyir, sümüklərimiz büzülür və yavaş-yavaş eşitmə, görmə qabiliyyətini itiririk. Amma cənnətdə isə hər həftənin 5-ci günü kişilər həyat yoldaşları üçün hədiyyə almağa çıxır. Nəsə orada hədiyyə verilir və gedir onu alsın ki, gətirsin həyat yoldaşına, hədiyyə versin. Axı hədiyyələr insanların qəlblərini bir-birinə daha çox bağlayır. O, hər 5-ci gün o marketinə, bazardırmı, nəyidirmi o cənnətin, ora getdikdə o hədiyyələri götürüb öz həyat yoldaşı üçün gətirəndə, həyat yoldaşı onu görür və deyir, Subhanallah, sənə nə olub belə, nə etmisən? O deyir, nə olub ki? Kişi deyir, qadın deyir, sən getdiyindən, sən getdin hədiyyə üçün və o dövrdən indiyənə cavan görünürsən, cavanlaşmısan, daha da gözəlləşmirsən. O deyir, Subhanallah, mən səni gördüm bu hissi keçirtdim. Demək istədim, sən məni qabaqladın. Mən istədim, sənə soruşam. Mən səni tərk etdiyimdən də sən cavanlaşdın. Nə olub sənə? Hə, o deyir, külək əsdi, belə oldu. Bax, Allah subhanətə Allah hər həftə cənnət əhlini, kişili və qadınlı, onları həmən həftədə itirdiyi dərisini, şəffaflığını, eşitməsi, görməsi, sindirim sistemi hər nəyini yeniləşdirir, hər həftə yenilənir. Yəni, əsla qocalmır. O cənnətdədir. Bax, bəzi insanlar dünyada bu qəm-qüssəni o qədər yaşayır ki, axirətini əldən verir. Kimisi bu kədərə gücü çatmır, gedir içkiyə qovşanır. Kimisi bu kədərə gücü çatmır, üsyan eləyir, Allahla üsyan eləyir, itirdiyinə görə. Var dövlət ola bilər, övlad ola bilər, valideyn ola bilər, hər nə ola bilər. Və yaxud da ki, niyə bu formada məndə oldu, deyə Allaha üsyan eləyir. Bax, qarşıdakı neməti əldən verir, üsyan etdiyinə görə. Görürsünüzmü? Yəni, kədər kontrola alınmalıdır. Təbii formasında olmalıdır. Təbii forması nədir? Əlhəmdülillah, zatən itirməliyəm.
Biz bunu başa düşməliyik. Biz Allah Subhanahu taala varı dövləti bir əldə daima saxlamır. Ondan alır, ona verir. Bir gün sən zəngin idin, bu gün ya sıradan birisən, ya da yoxsulsan. Xətası səndə də ola bilər, təbii qanunlarla da ola bilər. Bunu qəbul etməlisən. Yaşadığın evi qəbul elə, hər nədirsə qəbul elə. Evinə baxıb üsyan eləmə. Sən yaşadığın evi sev. Hər nədir onun divarları, hər nədir onun şəraiti, o sənindir. Sənə onu məsləhət bilib sənin Rəbbin. Onunla razılaş. Sən razılaşmasan, o ev sənincin. Bir zəhər tuluğuna çönəcək. Hər yeri sənə ağır gələcək. Hər nəyinə baxdıqda qəzəblənəcəksən. Beləliklə də həyatını məhv edəcəksən. Razılaş. Ölümlərlə də razılaş. Xəstəliklə də razılaş. Bunların hər birinin, hər biri sənincin nemətdir. Bax, ölümə səbir etsən, Allah səni dostları sırasına yazacaq. Çünki Allah Subhanahu taala can alan mələklərdən soruşur. Onun böyüyü, onun sahibi nə hisslər keçirtdi siz onun canını alanda? Onlar ki deyəndə Allahım o yaman şikayət edirdi. Allah Subhanahu taala artıq səndəki o necə deyək? Yəni dost deyilsən. Sən xoş günün dostusan, kədərli günün, qəm gününün dostu deyilsən. Deməli, əslində sən həmən gündə deməliydin. Verən Allah, alan Allah. Əlhəmdülillah, ey mənim Rəbbim Allahım. Aldın mənim sevdiyimi. Onun ötəki dünyasını rahat et, yaxşı et. Bu sözü niyə demirsən ki? Bax, Allah ilə də münasibəti körlüyürsən. Və sonra, bax, bu kədərin, bu qəmin insana verdiyi zərərləri İnsan psixologiyası qəzəbli olur. Həmin insan çox qəzəbli olur. Yaşayan insanlara qarşı çox aqressiv olur. Var dövlətini itiribsə, digər varlılara, helə həyatlarına baxır, buna baxır, buna, bu necə qaldıyı mən itirdim varımı, dövlətmi. Və yaxud da ki, saçı tökülüb, belə bir primitiv misal. Kimin başında saç görürsə, hey xəyalları budur, sən nə etmirsən belə olub, niyə məndə belə oldu, araşdırmalar aparır, dərmanlar alır, həkimə gedir, saç əkdirir, bunlar qadağan deyil ha, qadağan deyil. Yəni, deyərkən bəziləri belə düşünür ki, yəni biz deyirik ki, yəni bunu etmək olmaz. Xeyr, zaman itirmə, zaman, sənin zamanın var ha, o sənin üçün o qədər qiymətlidir ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm deyir ki, qiyamət günü insana itirdiyi zaman göstəriləndə insanın bağrı partlayacaq, bağrı partlayacaq, sinəsi partlayacaq. O, bilirsiniz nədən? Yəni, çünki insan bir şeyi itirəndən sonra geri ala bilməyəndə keçirdiyi hisslər var. Bax, tam o hissdir. Çünki daha sən yenidən sənə o zaman verilməyəcək. Sən bu zamanı boşa nə qədər zamanı xarcladın? Ona görə zamanın heyifdir. O zamandan istifadə et gələcək həyatına. Gələcək həyatına, keçmiş həyat keçmişdir. İtirdiklərini itirmisən, bundan sonranı düşün. Bir hadisə baş verib, günlərləndir deyirlər, sən belə eləməsəydin belə olmazdı. Çaş ki, belə eləməyəydim, belə olmazdı. Bu olmuşdur, bitmişdir. Bundan sonra nə etmək lazımdır? Onu düşün. Artıq bu olub. Bundan keçmişi nə qədər düşünsən, nifrətin, qəzəbin artacaqdır. Yalnız ibrət götürə bilərsən keçmişdən. Keçmişi düzəltmək olmur. Nəyin kədərini yaşayırsan? Allah spontanlı Quran-ı Kerimdə dəfələrlə deyir, Lə təhsən, kədərlənmə. İnna Allaha ma'ana. Allah bizimlədir. Allah bizimlədir nədir? Yəni sən nəyə kədərlənirsən? Sənin Rəbbin var. Sənin Rəbbin var. O sənin üçün səni kədərləndirən o şeyin ən gözəlini hazırlamışdı. Səbirli ol, kədərlənmə. Sənin Rəbbin var. Həsbunallah
və ni'məl vəkil. Allah bizə bəs edər, o nə gözəl vəkildir. Bəli, dəyərli müsəlmanlar, deməli, bu kədər bəzən bizim iştahımızı körləyir. Bəzən bizim bədənimizdə inanılmaz ağrılar oyadır. Hətta tibb həkimlər belə bu xəstəlikdən çarəsiz qalırlar. Tapa bilmirlər səbəbini. Ona görə də bizim bundan sonraki tibb sistemimizdə ciddi dəyişiklik olacaq. Ciddi dəyişiklik olacaq. Onun da başında gələcək bir sahənin mütəxəssisi olmaq deyil. Bir həkim bir sahənin mütəxəssisi olmamalıdır. Bir həkim optimal vəziyyətdə baxmalıdır öz pasientinə. Yəni, hər tərəfli bir sahə deyil, böyrəyim ağrıyır, gedir böyrək həkiminə. Böyrək həkimi də ancaq o sahəyə baxır. Ola bilsin ki, bunun böyrəyində bir şey deyil, bunun əsəbləri körlanıb. Yəni, bu göndərir başqa həkimin üstünə. Yəni, deyir, sən get, sən mənlik deyil, o get əsəb həkimindədir. Halbuki, o əsəb həkimi də əsəb sisteminə baxır, böyrəkdən başı çıxmır. Axı, bu əsəb sənin vurmuşdu, böyrəyini sıradan çıxartmışdı. Bunun ikisini bir araya gətirmək lazımdır. O özü üçün dərman yazacaq, bu da özü üçün dərman yazacaq. Və ona görə də bisəndə qaraciyər sıradan çıxacaq bu dərmanların zəhərlənməsindən. Bax, görürsünüzmü, ona görə də bunlar hər tərəfli insan öyrənilməlidir, hər tərəfli. Yəni, bir insan onun baxdıqda hər hansı bir yerində yaranmış problemin səbəbini tapmalı və hələ özü də onu düzəltməlidir. Çünki 2-3 sahəni bir araya gətirib nəticə çıxartmaq lazımdır. Bir beyin onu həll edəndə hamını düşünür. Ayrı başlar həll edəndə, hərə öz ağlındakı ilə onu həll etməyə çalışır. Baxın, deməli, biz bəzən kədərdən, qəm-qüssədən elə xəstəliklər özümüzdə tapırıq ki, bu həkimlərin belə çarəsiz buraxırıq. Halbuki orada həkimin deyil, bizim günahımızdır. Çünki o cür şeylərin çarəsini tapmaq inanılmaz dərəcəsində çətindir. Çünki o sənin tam olaraq nə yaşadığını bilməlidir və ondan sonra bir kömək eləyə bilir. Ona görə də, baxın, bir var birisinin konkret böyrəyində bir problem var, bir də var orada yox idi. Sadəcə olaraq bu təzik, bu zəhərlənmə, çünki insan qəmlənərkən qana zəhərlənmə gedir. Bir qəzəblənəndə belə olur, bir də çox kədərlənəndə belə olur. Qana zəhərlənmə gedir. O zəhərlənmə də bir yerdə öz fəsadlarını biruzə verir. Ona görə də lazım deyil. Baxın, insanın hətta üzünün cizgilərindən belə görünür. O çox kədərli insan ki var ha. Ona bəzən gülməli söz deyəndə, o çox kədərlənən insan güləndə, onun gülüşü belə insanın bədənini ürpədir. Onun gülüşünün altında belə sevinc yoxdur. O gülərkən onun gözləri gülmür. Bax gör, özünü nə vəziyyətə salıb kədərlə. Niyə? Həyat yoldaşı dünyasını dəyişdi. O belə oldu. Əvvəl belə döyürdü, sonra belə oldu. Nə bilim, pulunu itirdi, o qədər fikir elədi, nə bilim, başı pozuldu. Yəni, lazımdırmı sənə bu ad? Lazımdırmı sənə bu həyat? Bundan sonraki həyatı başı pozuq kimi yaşayasan. Yoxsul kimi yaşamaq məgər bu qədər çətindir? Yoxsullardır həyatını rahat yaşayır, zənginlərdir xəstə kimi yaşayıb dünyalarını dəyişirlər. Məgər həyat bu qədər çətindir, hökməndirmi belə olmalı? Əlbəttə ki, imkanlar olsa bu nə qədər gözəldir, bu Allahın rəhmətidir. İnsanın imkanının da olması, həyatının da yaxşı olması. Bu daha gözəldir, amma sənin əlində deyil, bu baş veribsə, razılaş. Həyatınla razılaş, dəyərli insan. Sonra aşırılıq. Aşırılıq, yəni bir məsələdə həddi aşmaq. Yəni, istər yemək olsun, istər dostluq olsun, istər istirahət olsun, kitab oxumaq olsun,
ibadət etmək olsun. Bax, hamısı ha, ibadət də onun içində. Nəyi aşırı edərsənsə, o sənə zərər verəcək. Heç nəyi aşırı etmək olmaz. Heç nəyi. Hətta oksigeni belə. Bax, oksigen. Nəfəsimizi çəkirik, alırıq. Onu daha çox alanda bədəndə oksigenlə karbonun disbalansı pozulur. O pozulanda insana baş gicəllənmə verir. Çünki bədəndəki karbonla oksigen ikisi də eyni tarazda olmalıdır. Onu ciyərlər təmzimləyir. Baxın, ha, ad su ən yüngül, ən rahat həzm olunan və bədəndə axan qidadır. Allah Nizami Gəncəviyə rəhmət eləsin. Nə gözəl demişdi o. Yəni, su belə çox içəndə sənə zərər verir. O zaman heç nəyin aşırısına getmə. Hətta dində də belədir. Dində də belədir. Yəni, aşırıya getmə. Aşırıya gedirsənsə, baxırsan ki, dinində pozulmalar baş verir. Bəzi insanlar bunu düz başa düşmür, çünki çoxu dində aşırı gedən nəyə deyir? Deyir ki, bu belə döyürdü, indi bu dinə başlayıb, nə bilim, gündə 5 dəfə namaz qılır, nə bilim, saqqal saxlayıb. Qadındırsa, bu getdi, hicaba girdi, niqaba girdi, bu deyəsən həddin aşır. Yox, əstəxfirullah, cahildir bu sözü deyən. O, hədd aşmaq deyil, o Allahın göstərdiyi qaydadır. Namaz 5 dəfədir, o qaydadır. Gün ərzində 60 rükətdə qılsa, sünnələrə əməl edirsə, qaydadır. Dində aşırılıq nədir? Sənin bilmədiyin sahəyə müdaxilə etmək. Gör ki, bunu da bilmək istəyir. Bunu da bilmək istəyir. Deyirsən ki, ey Allahın qulu, sən bunları elm ala ala öyrənə bilərsən. Sən sual ver, cavabını al. Baxın, dövrümüzün də ən böyük şeyxləri, onlara sual verəndə onlar lap lakonik cavab verir. Adam bəzən düşünürdü ki, o böyükdə şeyxdir. Niyə belə çox qısa cavab verir? Amma sonra adam başa düşür ki, bəli, biz cahilik. O, qısa cavab verir ki, yəni bu qədər bəsindir. Çox incələmə. Sənə lazım olan qədər incələ. Elmivi artıra-artıra. Elmivi artırmadan dərin məsələləri öyrənirsən, sonra aşırılığa düşürsən, həddi aşmağa düşürsən. Dində də həddini aşanlar təkbirçilərdir. Müsülmana kafir deyir. Bu adam deyir, mən müsülmanam, mən namaz qılıram, mən Allaha şərik qoşmuram. O deyir ki, sən filan şey dedin, o kafirdir. Və yaxud da ki, mübahisə eləyir, deyir, o kafirdir. Onun hər hansı bir xətasına deyir, kafirdir. Bax, həddi aşır. Sərtlikdə. Hətta yumuşalmada belə həddi aşanlar var. Murciyələr. Murciyə nədir? Bir insandan soruşursan, nəsən? Deyir, mən müsülmanam. Nə namaz bilir, nə həc bilir, nə oruç tutur. Bu adam əyyaş, bu adam zinakar. Bu adam deyir, mən müsülmanam. Deyir, bəli, bu müsülmandır. Bax, bu da yumuşaqlıqda həddini aşmaqdır. Məgər namaz qılmayanlara Allah subhanahu taala Qur'an-ı Kerimdə cəhənnəm vəd etmirmi? Demirmi, cəhənnəm əhlindən soruşdular, niyə siz bura düşmüsünüz? Onlar dedilər ki, biz namaz qılmadıq. Sən niyə bu insanı bədbaxt edib deyirsən ki, sən müsülmansan, sən cənnətə düşəcəksən? O deyirsə, mən müsülmanam, Allahı və dinini dəstəkləyirsə, bizim də borcumuzdur ona müsülman demək. Amma sən cənnət əhlisən, sənlə, yəni ki, onu arxain etmək, fərqi yoxdur, əvvəl-axır çıxacaqsan cəhənnəmdən, kimi sözlərlə onu bədbaxt edirlər, dəyərli müsülmanlar. Əgər bu durumdasızsa, sizə bu sözləri deyənlər sizə aldadır, sizə həvəsləndirir boş-boşuna. Müsülman namaz qılmalıdır. Müsülman Allahdan qorxmalıdır. Müsülman açıq günahlardan qaçmalıdır. Yəni, bunlardan qaçmaq lazımdır. Sən nə istəyirsən elə, sonra de ki, Allaha canım qurban. Bu da olmaz. Deməli, aşırılığı biz bildik ki, aşırılıq nədir? Bir şeydə həddi aşmaq. Hər nədə zərər verir. Yemək yeyirsən, acıydın, yedin, doydun, nə gözəl bədənin olur.
Gözlərin nurlanır, bədənin güclənir, durursan rahat hərəkət edirsən, gedib işini görə bilirsən, ibadətini edə bilirsən, yatmaq da istəyəndə yata bilirsən. Amma həddi aşanda nə olur? Yerindən qalxa bilmirsən. Niyə çox yedim deyəsən? Deyəsən deyil, özün bilirsən çox yemisən. Deyəsən deməklə özünü vəziyyətdən çıxartmağa çalışır. Bax, ayağa dura bilmir. Yatmaq istəyir, yata bilmir. Namaz qılmaq istəyir, ağırlıq gəlir ona. Hər nə körlandı, inan ki, onun bədəninə zərəri başlayır. Bədənə zərəri başlayır. Orqanlar şişir, çünki bu qida bağırsaqların içindədir. Bağırsaqlar şişir, şar kimi. Neynəsin, bu yeməyi neyləsin bağırsaq? Özündə saxlaya bilməsi üçün o şişir. Şişməsi də necədir? Orqanlar da biri-birinə santimetrlə, millimetrlə yapışıblar. Orqanların biri bu kəllədə, biri o başda deyil ki. Hamısı bir-birinin böyründədir. Biri yerindən şişdisə, böyəldisə, o birini sıxacaq. O da o birini sıxacaq. Baxırsan, birinin ödü əyilib. Öd axır qaraciyərin üstünə. Niyə? Çox kökəm. Və yaxud da ki, birinin bağırsaqları şişib, ürəyi sıxır, ciyərlərini sıxır, ciyər ürəyi sıxır, nəfəs ala bilmir. Bütün bunlar nə içindir? Çox yeməkdən. Deməli, heç nəyi aşırı etmə. Allah subhanahu taala bizə bir proqram verib ki, onu biz özümüz idarə etmirik. O bizi idarə edir. Biz acanda bizə siqnal gəlir. Siqnal gəlir. Siqnal əvvəl zəif gəlir, sonra güclənir. Sonra güclənir. Açsansa siqnal gəlir, mədəndə şirə axması. Birinci mədə şirə buraxır. Özün onu hiss eləyirsən. Sonra görürsən ki, yox, bu çoxaldı. Sonra görürsən ki, halın yoxdur, başın hərrənir. Bu, son nöqtələrə çatır, yəni tez elə ye. Doyarkən də hiss edirsən ki, deyəsən doydum. Bax, doyumu hiss edən kimi dayan. Bircə əlindəki tikəni ye ki, onu zayi etməyəsən. Dayan, o sənə bəs edəcək. Bax, Allah bu proqramı verib sənə. Suda da belədir, yatmaqda da belədir. Yatmağın ölçüsü yoxdur. Deyirlər, 6 saat yatmaq lazımdır. Ölçü yoxdur. O insan xarakterinə görə dəyişir. İnsan peşəsinə görə bunlar dəyişir. Sən yatdın və normal yuxudan doydunsa, dur ayağa. Bəs salam, ged işini görəcəksən, yenə də yuxun gələndə, əgər belə zaman mümkündürsə sənin üçün, zatən peşənə görə bu yuxu özü də ayarlanır. Sən yuxudan doydunsa, dur ayağa. Özü də yuxudan gözünü açan kimi dik dur ayağa. Yerdəmi almaq deyirlər, onu etmə. O sonra sənə baş ağrı verəcək. Dur ayağa, dur, ged, yəni məşğul ol, zamanı itirmə. Çox uzanıb vaxtıvı itirmə, get, məşğul ol. Ya dünya işlərivi gör, dindirsə ibadətlərivi gör. Bunları et, axirətivi itirmə. Çünki bax, aşırılıq sənə ziyan verir. Həm sağlamlığıva ziyan verir, həm də ki, dinivə ziyan verir. Dində də aşırı getmə. Dinivi öyrənə-öyrənə get. Birinci pillədə qalıb ən ağır şərtləri oxuma. Ən ağır qaydaları öyrənmə. Çünki ağır qaydaları öyrənən gənclərimizin əksəriyyəti təkfirçilərdir. Niyə? Çünki o elmi başlanğıcında başlayan kimi gedib ən axırıncı mərhələlərini öyrənib. Elə başa düşür ki, mən bunu tez öyrənsəm, tez bu barədə danışsam, yaxşı olacaq. Yox, sahabələr bilirsiniz nə deyir? Sahabələr deyir ki, Allah subhanətə Allah ayələri hissə-hissə indirə-indirə. Allahın Rəsulu bizə onları əzbərlətdirməmiş və onları bizə yaşatmamış yenisi gəlməzdi. Yəni, biz həm ayələri əzbərləyər, həm də onu yaşayardıq. Oruçdursa, oruç tutardıq. Namazdırsa, namazlarımızı qılardıq, nafilə namazları. Baxın, biz qrupda, dərslərdə paylaşırıq. Zikirlər, namazlar. Biz bunu paylaşmırıq ki, həvəslənək. Biz bunu paylaşırıq ki, yaşayaq. Yaşayaq. Bunu yaşamasaq, biz boş-boşuna zamanımızı itirmiş oluruq. Ona görə, öyrəndiklərini yaşaya-yaşaya irəli get. Dində də belə. Öyrənə-öyrənə və öyrəndiklərini həyata keçirdə-keçirdə get irəli. Dayanma. Dində aşmayacaq, aşırı olmayacaq səndə.
belə getsən ən son nöqtəyə qədər, getsən heç bir sənə zərər gəlməyəcək. Bəli, dəyərli müsəlmanlar, bu iki xasiyyətimizi də kontrol edək. Yersiz kədər, bir də aşırılıq. Bunları qoruyaq, çünki Allah subhanahu taala aşırıları sevmir. İnnallaha la yuhibbul mu'taddin. Mu'taddin. Bakara surəsi 190. Allah həddi aşanları sevmir. Allah subhanahu taala bizi dinində sabit etsin və öyrəndikcə dinimizi yaşayaq. Vəssalamu aleykum və rahmatullahi və barakatuh.